torpaqlarımız azad oldu bizim şəhidlərimizin sahəsində. Biz bir gün rahat gəzirik, bizim gələcək nəsil rahat gəzirsə, bizim şəhidlərimizin sahəsində gəzirlər torpaqlarının üstündə. Biz fəxr eləməliyik ki, bizim qəhrəman igidlərimiz var. Mən bir şəhid anası kimi çox çətindir demək, mənim tək evladım da olsa, mən fəxr edirəm. Mənim oğlum bugünkü gündə qəhrəmancasına şəhid olub, ölümün ən gözəllərini verib, qismət eləyib Allah-u Teala ona.